Salam, Səs televiziyasında xəbərlərə baxırsınız. Əvvəlcə qısa xəbər başlıqlarına nəzər salaq, sonra isə daha ətraflı. İstanbulda fabrikdə güclü yanğın, partlayışlar eşidilir. Moskvada ikinci dəfə terror törədilə bilərdi, qarşısını Türkiyə alıb, şok detallar. Bakıda dəhşətli qəza, xəsarət alanlar var. İranda güclü zəlzələ oldu, ölənlər və yaralananlar var. Qusar rayon polis şöbəsinin əməkdaşları tərəfindən qəbir daşlarını bilərəkdən dağıtmaqda şübhəli bilinən Pərviz Eldarova cinayətçi başlanılıb və barəsində məhkəmənin qərarı ilə həbs qəti imkan tədbiri seçilib. Bu barədə Daxili İşlər Nazirliyinin mətbuat xidmətindən bildirilib. Qeyd olunub ki, o, tanıdığı şəxslərə məxsus qəbir daşlarını bilərəkdən dağıdaraq yararsız vəziyyətə salıb. Qusarda qəbirləri dağıdan şəxs həbs olunub. Daxili İşlər Nazirliyindən verilən xəbərə görə, Qusar rayon polis şöbəsinin əməkdaşları tərəfindən qəbir daşlarını bilərəkdən dağıdan Pərviz Eldarova cinayət işi başlanılıb və barəsində məhkəmənin qərarı ilə həbs qəti imkan tədbiri seçilib. Qeyd edək ki, o, tanıdığı şəxslərə məxsus qəbir daşlarını bilərəkdən dağıdaraq yararsız hala salıb. Bakıda 4 maşının əzildiyi, 4 nəfərin isə xəsarət aldığı dəhşətli qəzanın anbaan görüntüləri kameralara düşüb. Bakının Maşdağa qəsəbəsində ağır yol nəqliyyat hadisəsi baş verib. Bununla bağlı video görüntü sosial şəbəkələrdə yayımlanıb. Qəza zamanı BMW, Mercedes və Chevrolet markalı avtomobillər zərər görüb. Videodan məlum olur ki, sürətlə gələn avtomobilin sürücüsü idarə etməni itirir və nəticədə avtomobil yol kənarındakı digər nəqliyyat vasitələrinə çırpılır. Hadisə şahidlərinin sözlərinə görə qəza nəticəsində yüksək sürətlə hərəkət edən avtomobildəki bir uşaq həyatını itirib, digər avtomobillərə isə ciddi ziyan dəyib. Həmin görüntüləri təqdim edirik. Zaqatala sakininin bu ideyası hamını təəccübləndirəcək. Ətraflı Səs TV-nin reportajında izləyək. 48 yaşlı Zaqatala sakini WhatsApp vasitəsilə dünyanın istənilən yerindən evində olan elektrik avadanlıqlarını asanlıqla idarə edə bilir. Qoyduq. Artıq 6 ay üzərində çalışdığım layihənin ana lövhəsi hazırdır. İndi bu ana elektron lövhə vasitəsilə biz evimizdəki elektrik cihazlarını WhatsApp şəbəkəsi vasitəsilə idarə edəsiyik. İlk öncə WhatsApp şəbəkəsinə daxil oluruq. Profilimizdə salam sözünü yazıb WhatsApp-a göndəririk və komandaların yazış qaydaları ilə tanış oluruq. Sonra evimizdəki cihazların vəziyyətini öyrənmək üçün evim sözünü yazıb WhatsApp-ımıza göndəririk və hal-hazırda bütün cihazların sönük olması barədə WhatsApp-ımızdan mesaj əldə edirik. Məsələn, sərinkeşi qoşmaq üçün sərinkeşi qoş komandasını yazıb WhatsApp-ımıza göndəririk. Sərinkeşin qoşulduğunu eləcə də burada evimizin cəryanın gərginliyi barədə də məlumat əldə edirik. Məsələn, mətbəx işığını qoşmaq üçün mətbəx işığını qoş komandasını yazıb WhatsApp-ımıza göndəririk. Mətbəx işığının qoşulduğu və həmçinin bu barədə təsdiq mesajı da WhatsApp-ımızdan əldə edirik. Bir daha evimizin cihazların vəziyyətini sorğu edirik. Bu dəfə artıq iki elektrik cihazımızın mətbəx işığı və sərinkeşin gərginlik altında olduğunu müşahidə edirik. Evimizdə istiliyi öyrənmək üçün evdə istilik
sözünü yazıb WhatsApp-ımıza göndəririk. Və hal-hazırda evimizdə olan temperaturu barədə məlumat əldə edirik. Əgər evimizdə istilik elektrik qızdırıcısı ilə həyata keçirilirsə, lazım olduqda onun istiliyini azalda bilirik. Məsələn, qızdırıcı 50%. Bu yazıb göndəririk. Bu zaman təsdiq mesajı aldıqdan sonra həm evimizdə cərəyanın gərginliyinin aşağı düşdüyünü və istiliyin azaldığını müşahidə edirik. Uşaq yaşlarından elektronikaya marağı olan 48 yaşlı Sahib Şahmalıyev indi bu marağını peşəkar şəkildə inkişaf etdirir. Belə ki, o, evlərimizdə istifadə etdiyimiz komba aparatını və bütün elektrik avadanlıqlarını idarə etməsini yalnız mobil telefonu yükləyib və gündəlik istifadə etdiyimiz WhatsApp vasitəsilə onları idarə edə bilir. O, evində olan elektrik avadanlıqlarının bütün iş rejiminə nəzarətə ələ alıb. Avadanlıqların işə salınması, söndürülməsi, onların sərfiyyatı, hətta enerjisinin yarıya salınması və digər bütün funksiyalar uzaqdan idarə oluna bilir. Bütün bunlar WhatsApp-da komanda verildikdən sonra bir saniyə içərisində mümkün olur. Bu yaşıma qədər bir çox layihələr həyata keçirmişəm. Onların içində ən uğurlu və maraqlısı WhatsApp üzərində hazırladığım ağıllı ev sistemləridir. Bildiyiniz kimi, bugünkü gündə dünyamızda bir çox ağıllı ev sistemləri var. Lakin axtarsanız WhatsApp üzərində bu qədər mürəkkəb funksiyalı ağıllı ev sistemləri tapmaq çətin olacaq. Bu o deməkdir ki, mən istənilən yerdə, dünyanın istənilən yerində oturub WhatsApp-la yazışaraq evimdəki elektrik cihazlarını, onların içində qızdırıcıdır, televizor, kombi, işıqlar və ümumiyyətlə bütün cihazları həm işə qoşa bilirəm, həm də ki, onların vəziyyətini WhatsApp-da sorğu edərək öyrənə bilirəm. Necə oldu, necə hər şeyi gətirdiniz? Nə qədər vaxtınız aldı bu layihə sizin? Layihə hazırlamağa mən 6 ay vaxt sərf eləmişəm. Burada müxtəlif Java proqramları əsasında layihəni həyata keçirmişəm. Başqa nə özəlliyi var bu sistemində, yəni idarə etmədən başqa, təhlükəsizlik baxımından deyək? Bu layihənin digər ağıllı ev sistemlərindən fərqi odur ki, biz WhatsApp hər bir vətəndaşın telefonunda var, əlavə hər hansı bir telefona proqram yükləməyə ehtiyac yoxdur. İkincisi də WhatsApp üzərində biz təkcə evimizin işıq sistemləri ya cihazları idarə etmək kimi yox. İstəsə evin təhlükəsiz, yəni ki, evimiz üçün siqnalizasiya sistemləri quraşdıra bilərik WhatsApp üzərində və biz uzaqda olduğumuz zaman evimizin təhlükəsini tam şəkildə nəzarəti həyata keçirə bilərik. Həm də siz bu layihəni kombi üzərində də test eləmişsiniz və uğurlu alınıb. Mən WhatsApp üzərində kombinin bütün elektron funksiyalarını hazırlamışam. Biz kombinə istəsək daxili vəziyyətini öyrənə bilirik WhatsApp-da mesaj vasitəsilə, istəsək suyun çıxış dərəcəsini artıra bilirik, azalda bilirik, suyu təzyiqini artırıb azaldıb, ümumiyyətlə bütün elektron funksiyaları WhatsApp üzərində kombimizin həyata keçirə bilirik. Gələcəkdə hansısa bir bu layihəni inkişaf etdirməkdə və yaxud da başqa layihə üzərində işləmək fikriniz varmı? Mən ümumiyyətlə elektronika üzərində sistemlər hazırlamaq mənim hobbimdir. Ümumiyyətlə, inşallah bundan da maraqlı layihələr həyata keçirmək niyyətim var. İnşallah çox layihələr olacaq indən sonra. Bax, deyirsiniz ki, WhatsApp vasitəsilə yazışaraq istənilən avadanlığı qoşa bilirsiniz. Arxanızda olan sərin kişi işə sala bilərsinizmi? Bəli, işə sala bilərik. Bunun üçün biz WhatsApp şəbəkəsinə daxil oluruq. Sərin keşi qoş komandasını yazıb WhatsApp-ımıza göndəririk. Sərin keşin qoşuldu və bu arada WhatsApp-ımızdan mesaj da əldə edirik. Siz söndürə bilərsiniz? Bəli, söndürmək üçün sərin keşi söndür komandasını yazıb WhatsApp-ımıza göndəririk. Söndürülməsi barədə WhatsApp-ımızdan məruzə mesajı əldə edirik. Yəni, bütün bu işlər heç bir saniyə çəkmədən başa gəldi. Yəni, bütün elektrik avadanlıqlarını bunu şamil edə bilərik. Bəli, istənilən elektrik avadanlığını şamil edə bilərik və informasiya mübadiləsi çox sürətlə həyata keçirilir. Sahib Şahmalıyevin bu layihəsi ev sahibinin rahatlığını təmin etməklə yanaşı, onun təhlükəsizliyini də nəzərə alır. Belə ki, ev sahibi evdə olmadığı zaman evdə baş verə biləcək hər hansı bir yanğın təhlükəsi də
WhatsApp vasitəsilə onun telefonuna bildiriş olaraq gəlir. O bildirib ki, yaxın gələcəkdə fizika qanunlarının mümkünsüz hesab etdiyi bir layihə həyata keçirəcək. Qəhrəmanımızın sözlərinə görə, o yaxın zamanlarda azad və sonsuz elektrik enerjisi istehsal edən tam avtomatlaşdırılmış mobil proqram təminatlı qeyri-adi elektrik stansiyasını təqdim edəcək ki, onun bu layihəsi də dünyada ilk olacaq. İlkin Akifoğlu, Cabir Məmməd, Səs TV, Zaqatala. Quzu ətinin qiyməti qalxıb. Qəssablar qiymət artımından danışıb. İyun ayının 16-sı və 17-si Azərbaycanda Qurban Bayramı qeyd edilir. Bayramla əlaqədar olaraq, 16-sından başlayaraq 2 gün ərzində qurbanlıq heyvanların kəsimini həyata keçirmək olar. Biz də Muğan TV olaraq həm vəziyyəti, həm də qiymətləri görmək üçün yollandıq satış və kəsim məntəqələrinə. Məlumat üçün bildirək ki, son günlər quzu ətinin qiymətinin artımı ilə bağlı sosial şəbəkələrdə məlumatlar paylaşılırdı. Qiymət artımı ilə bağlı suallarımızı cavablayan qəssablar qiymətlərin cüzi artdığını qeyd ediblər. Quzu əti 17-18 arası. Malatı da 14-15 arası dəyişir. Quzu ətinin qiyməti ötən aylara nisbətən artıb mı? Yox, elə də sən deyən yox, bir 50 şübhə, 70 şübhə, bir manat fərq edir. Alıcılar necə, razıdır? Əlbəttə ki, normaldır. Allah cəmi qurbanlığa qəbul edəsiniz. Qiymətində artım deyilən müşahidə olunur. Var mı artıq? Yox, 18 var. Yəni, 18 var. Hə. Bəs, dana ətinin qiyməti? Dana əti 15 man. Çox alanda 14 man, çox alanda 15 man. Erişə dana çəkilir, biz sırf erişə dana. Yəni, təmiz dək çəkilir. İndi yüngül fərq var da, hə, qiymətdə. Quzu əti 18 manat, 19 manatdır. 18 manat, yəni 15-16 kiloluqlarda, 11-12 kiloluqlarda 19 manat. Mal əti də ki, 14 manat. Zırxa tikə 15 manat. Ötən aylarla müqayisədə quzu ətinin qiyməti qalxıb mı? Qalxıb, bəli, qalxıb. Artım səbəbi nədən, nəyə görə? Quzu biraz qıtlaşıb, həminən bahadır, ot bahadır, arpa bahadır. Quzu qıtlaşıb, ona görə quzu bahadır, mal ancaq öz hələ gedir, mal yəni qalxmayıb, eləmir. İranda xəstəxanada yanğın baş verib, 9 nəfərin öldüyü bildirilir. İranın Rəşt şəhərinin Qaim xəstəxanasında güclü yanğın baş verib. Bu barədə Rəştin Tibb Elmləri Universitetinin rektoru Məhəmməd Tağı Aşubi məlumat yayıb. O bildirib ki, yerli vaxtla səhər saat 01:30-da baş verən hadisə nəticəsində 9 nəfər həyatını itirib. Ölənlərin 8-i xəstəxananın reanimasiya bölməsində müalicə olunan xəstələrdir deyə o vurğuluyub. Yanğının səbəbləri açıqlanmayıb, faktla bağlı araşdırma aparılır. İranda daha bir dəhşətli hadisə baş verib, belə ki, zəlzələ nəticəsində ciddi tələfatlar var. İranda zəlzələ baş verib. İranın Rəzavi Xorasan vilayətinin Kəşmər şəhərində baş verən 5 bal gücündə zəlzələ nəticəsində 4 nəfər həyatını itirib, 120 nəfər isə yaralanıb. İranın məlumatına görə dağıntılar altında qalanların olduğu bildirilib. Moskvada ikinci dəfə terror törədilə bilərdi. Türkiyə bunun qarşısını necə alıb? Sujetdə izləyək. Türkiyə Kəşfiyyat Xidmətləri Rusiya xəbərdarlıq edib və Krokus City Hall-a hücumdan sonra Moskvada ikinci terror aktının qarşısını almağa kömək edib. Bu barədə Hürriyyət qəzeti məlumat yayıb. Nəşrin məlumatına görə, Vilayət Xorasan təşkilatının saxlanılan üzvləri ifadələrində Moskva Ticarət Mərkəzində terror aktı törətməyi planlaşdırdıqlarını bildiriblər.
Qeyd olunur ki, Türkiyə xüsusi xidmət orqanları uzun müddətdir ki, təşkilatın yerli bölməsinin fəaliyyətini izləyir və bir neçə şəxslə əlaqə saxlayıb. Onları dindirib, daha sonra isə Rusiyalı həmkarları ilə əlaqə qurub. Bundan əvvəl Fransa Müdafiə Nazirliyinin rəhbəri Sebastian Lecornu demişdi ki, Paris Krokus City Hall'da törədilən terror aktının araşdırılmasına kömək etmək üçün Moskvaya kəşfiyyat məlumatları təqdim edib. O, ölkələr arasında ciddi fikir ayrılıqlarının olmasına baxmayaraq, bunu terrorizmlə mübarizədə tərəfdaşlığın yaxşı nümunəsi adlandırıb. İstanbulda Tuzla rayonunun dəri sənaye bölgəsində yerləşən fabrikdə dəhşətli yanğın başlayıb. İstanbulda zavodda güclü yanğın başlayıb. Hadisə Tuzla rayonundakı dəri sənaye bölgəsində qeydə alınıb. Avtomobil ehtiyat hissələri istehsal edən zavodda naməlum səbəbdən yanğın baş verib. Yanğın böyük ərazini əhatə etdiyindən hadisə yerinə çoxlu sayda yanğın söndürmə briqadası cəlb edilib. Yanğın yerində partlayış səsləri də eşidilib. Külək nəticəsində yanğın ətrafdakı digər zavodlara və meşə ərazisinə keçib. İyunun 19-da Bakıda və Abşeron yarımadasında, eləcə də bəzi rayonlarda küləkli hava şəraiti ilə bağlı Milli Hidrometeorologiya Xidməti tərəfindən sarı xəbərdarlıq edilib. İyunun 19-da Bakıda və Abşeron yarımadasında, eləcə də bəzi rayonlarda küləkli hava şəraiti ilə bağlı Milli Hidrometeorologiya Xidməti tərəfindən sarı xəbərdarlıq edilib. Bu barədə xidmətdən məlumat verilib. Bildirilib ki, sinoptiklərin məlumatına görə Bakıda və Abşeron yarımadasında Qobustan, Siyəzən, Altıağac, Xızı, Şabran, Xaçmaz, Neftçalas, Salyan, Ordubad və Culfada sarı xəbərdarlığa uyğun olaraq qısa müddətə küləyin sürəti 13,9, 20,7 metr/saniyə təşkil edəcək. Səs TV xəbər komandasının bugünə çatdıracaqları bu qədər. Studiyada Aysel Rəfət qızı idi. Hələlik.